9 iyun tarixi Ümumdünya Dostluq Günüdür. Bu tarix dünyada qeyri-rəsmi bayram günü kimi qeyd olunur, əziz tamaşaçılar. Bütün xalqlar hər zaman ən böyük mənəvi dəyərlərindən biri sayılan dostluğa önəm verir. Təsadüfi deyil ki, müxtəlif ölkələrdə dostluğa həsr olunmuş bayramlar da mövcuddur. Dostlar günü bizə həyat şəraitindən, müxtəlif ziddiyyətlərdən asılı olmayaraq dostluğun nə qədər vacib olduğunu bir daha xatırladır. Dostluq haqqında kifayət qədər atalar sözlərimiz də var. Dostun dostu da dostu. Dostunu göstər, sənin kim olduğunu deyim. Və yeri gəlmişkən elə dahi şəxsiyyətlərdən biri olan Aristotel deyirdi ki, dostluq iki bədəndə yaşayan bir nəfəsdir. Amma dostluğu qurmaq qədər onu qoruyub saxlamaq da vacib məsələlərdən biridir. Təbii ki, burada da müxtəlif məqamlar var ki, biz onlara nəzər yetirməliyik, vəfalı olmaq lazımdır. Bəzən öz dərdini unudub onun dərdinə şərik olmaq lazımdır. Bəzən də elə Aristotelin dediyi kimi, iki bədəndə bir nəfəs olmağı bacarmaq lazımdır. Yaxşı və keyfiyyətli dostluqlar əldə etmək üçün nə etməliyik? Sualı isə bizə hər zaman maraqlandırır. Məncə bizim atalar sözlərinə istinad etsək, heç də yanılmarıq. Çünki ən gözəllərdən biri dost-dosta tən gərək, tən olmasa gen gərək. Yəni, insan öz babı ilə, belə deyək, öz ruhuna yaxın düşüncəsinə, həyat düşüncəsi, amalları üst-üstə düşən insanlar daha uzun ömürlü bir dost olur. Mən şəxsən öz təcrübəmdən irəli gələrək bu fikirləri söylüyorum, amma gəlin bu barədə təlimçi, sosial araşdırmacı Orxan Şahbazını dinləyək. Onun fikirləri hal-hazırda bizim üçün çox önəmlidir. Və Orxan bəyəm, sabah xeyir olsun. Deyin görək, əsl dost kimdir? Əsl dostu necə seçməli? Dostluq münasibətlərini necə qorumalıyıq. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Uşaqlıqdan incənə qədər həmişə... Xoş gəlmişsiniz proqramımıza. Sağ olun, çox sağ olun. Həmişə bu mövzuda qırğın düşür də, hə? Aha. Özə ən çox da qrup yoldaşları, sinif, əsgər yoldaşları. Həmişə görüşəndə biridir dost yoxdur, biridir indi insanlara güvənmək yoxdur. Amma mən düşünürəm ki, bu anlayış mücərrət olduğuna görə hər kəsində özünün buna qarşı bir ifadəsi olur, bir tərif olur. Məsələn, mən düşünürəm ki, dost iki insan arasında qurulan və gözləntilərin üst-üstə düşdüyü və sui-istifadənin olmaması prosesidir. Bu, çoxlu insan arasında ola bilər. Önəmli deyil xarakter eyni olsun, amma əsas odur gözləntinin üst-üstə düşsün və bir-birimizdən sui-istifadə etmək. Mən dostluğu belə görürəm. Dostlarınız var sizin? Var, Orxan. Amma mən bir məsələ istəyirəm aydınlığı gətirək. Bilmirəm, bəlkə də sonra verməliydim bu sualı, amma sizin sualınızdan doğan bir fikir istəyirəm, söyləyim. Və buna fikir bildirməyinizi istəyirəm. Deyirlər, ən yaxın dost, elə ən qatı düşməndə insanın özü özündə olan bir özüdür. Bu barədə siz nə deyə bilərsiniz? Ən yaxın dost elə bir mən özümə özüm ola bilərəm. Bu doğrudur. İnsanın özünü nə qədər tanımasından, özünü nə qədər qəbul edib etməməsindən asılı olaraq dəyişir bu. Mən düşünürəm ki, insan doğulana ölənə qədər və şüuru yerində olduqda özünü hər zaman analiz eləməlidir ki, məndə nə çatmır və nəyi düzəldə bilərəm və nə çatır, o çatan şeyi necə yaxşı tərəfdən göstərə bilərəm. Bu detalları düşünən zaman insan özü üçün pis də ola bilər, yaxşı da ola bilər. Çünki bizim içimizdə həm bir çox böyük mərhəmətli insan, həm də bir potensial killer yatır da, aynı insan dəyişkən ola bilərik də. Ona görə o yaxşı tərəfimizi daha çox göstərəndə nəticə daha effektiv olur deyə düşünürəm. Maraqlı da deyirlər, dostluq sevinci iki qat eləyir, dərdi isə yarıya bölür. Bu fikrə münasibət nəzəyir? Məncə, dərdi yarıya bölmür, daha da çox halda bilir. Çünki mənim ən yaxın dostum Murad Gözalov. Keçənlərdə studiyada olanda demişdim, 2-ci Qarabağ müharibəsində şəhid oldu. Biz xüsusi təyinatlarda bir yerdə xidmət eləmişdi. O dərdi daha da çoxaldır. O yada düşəndə adam belə inciyirdə və tək hiss eləyirsən özünü. Belə bir şey. Amma indi də dostlarım var. O həyatda olmadığı üçün dərdin dərdi daha da çox. Amma məsələn, Ağa və Nurlan var dostlarım. Onlarla danışırıq. Çünki aramızda bir sui-istifadə halı yoxdur və gözləntilərimiz üstə düşür. Və daha yaxşı eləyir. Sevinci çox halda bilir, amma dərdi azaltmır, əksinə iki qat eləyir. Nə gözəlsiz dostluğa. Bölüşüncə, paylaşınca sanki insan biraz daha rahatlayır və o dostun o probleminə bir həyan olmağa çalışırsan, bir kömək olmağa çalışırsan, dar günündə əl tutursansa, deməli, haradasa müəyyən mənada azaltmış olursan və o insan özünü mənəvi olaraq rahatlaşmış hiss edir. Bəzən kömək edə bilməsək belə, ona qulaq dostu oluruq, o öz dərdlərini bizimlə paylaşırsa və yaxud da ki, biz öz dostumuzla hər hansı bir problemimizi bölüşürüksə, inanın ki, sanki həll etməsək belə, həll etmiş qədər rahatlamış və yüngülləşmiş hiss edir özümüzdə. Və burada bir maraqlı məqam da var. Yəni, bütün bu söylədiklərinizin nəticəsində insan özünü
cəmiyyətə, kiməsə, dostuna, yaxınına lazımlı bilirsə, bu insana doğrudan da çox böyük fərahlıq gətirir və bu dostluq əlaqələri daha da sıxlaşır. Eynən. Bir də bilirsiniz, burada nə detal var. Məsələn, deyirəm, sui-istifadə halının olmaması. Məsələn, sosial media insanda bir duyğusal pozğunluq yarada bilir də. Qarışırsan. Çox doğru deyirsiniz. Yəni, hər cür duyğular var deyə orada. İndi insanlar deyir ki, məsələn, indi adam, yəni, misal üçün, oxumuş biri də ola bilər. Deyir, indi dost tapmaq çətindir və biraz absurd fikir olur da. Orada bir qurula münasibət məsələlər var və s. Və sosial medianın bu şeydə təsiri var. İnsanlar elə bir-birinə birləşmir. Səndə nəsə problem var? Eynən, eynən. Sosial mediada yaranan duyğu pozğunluğu insanları bir-birinə birləşdirmək yox, bir-birinə ayırmağa daha çox meyilli olur. Sanki dost olmasın bunlar və belə bir dərd olsun ancaq, həmişə dərddən danışaq və dərdini bölüşməyə adam olmasın. Fikir ayrıcılığı, belə deyək, ayrıcılığı bu dostluq bağlarının bir az, belə deyək, qırılmasına gətirib çıxarır. Bu sosial mediada bunlar var, bunlara bir balaca fikir vermək lazımdır. Bəs dostluğu qoruyub saxlamaq. Bax, ən önəmli məqamlardan biri də budur. Biz təqdimatda bu məqamı da dedik, siz aydınlıq gətirəsiniz. İşin burada maddi və mənəvi tərəfləri var. Maddidən çox mənəviyyat daha çox önəmlidir. Bayaq qəşək dediniz, sadəcə ona baxması, başa düşməsi çox önəmlidir. Məsələn, Muradla biz elə idik. Bir-birimizə baxanda o tuturduğunda o nə demək istəyir və ya sən nə düşünürsən və işin bir maddi tərəfi var, ən pis anında bir-birinə kömək eləmək. Bu maddi-mənəvi balansı qoruyan zaman o möhkəmlik daha da artır deyə düşünürəm. Bəs dostun sayı çox ola bilər? Ola bilər, insan münasibətidir bu. Amma belə bir şey var da, insan o necə ki sevmək məsələsi var, nə qədər adamı sevə bilərsən ki, duyğusal bağlılığın ola bilər, amma sevgi bir başqa ailədir də, dostluqda da elədir, duyğusal bağlılıq yarada bilərsən, amma birinə qarşı mütləq bir aili bir hissin var da, mən düşünürəm ki, o aili hissdə olan insan... Mən onu başlayıb adlandırma, ən yaxın dostum. Ən yaxın dostum, hə. Nisbətən yaxın dostum. Çünki xəyali düşüncələrimizə həmişə ad tapmağa meyilli oluruq da biz. Ona görə bir ən ailədə duran biri olur da həmişə. Ən yaxın dostum. Ənlər həmişə olur. Bəs Orxan bəy, qarşı tərəfindən dostluq münasibətləri, bunu nə dərəcədə dost, belə deyək, adlandırmaq olar? Mənim çoxlu xanım tanışlarım var. Dost demədim, ona tanış dedim. Azərbaycanda bütün dünyada bu şey var da ki, kişi və qadın dostluğu ola bilməz. Amma yenə də burada məsələ gözləntilərdir. Gözləntilər üst-üstə düşürsə, misal üçün, əgər sən onun təhsil almasına yardım edirsənsə və yaxud şəxsi həyatı ilə bağlı nəsə yön göstərirsənsə, o da hər zaman sənə dəstəksə, burada heç bir problem yoxdur. Cinslərə bölüb insanı cinslər üzərindən dəyərləndirmək biraz yanlışdır deyə düşünürəm. Orxan bəy, özürsən, bu sualı verməliyəm. Dostumuzdan xoşa gəlməyən bir hərəkət görəndə özümüzə qarşı... Sən mənim ürəyimi oxudun. Oxudum. Deyəsən, tamaşaçıların da ürəyini oxudum. Hər hansı bir xoşa gəlməz bir münasibət görəndə və yaxud ki, hiss etsək ki, onun atdığı bu addım bizim dostluğumuza zərər vermək üçün bu ilk addımdır. İlk tərpəniş, nə etməliyik, necə davranmalıyıq? Məsələn, əlavə eləyim ki, uzaqdan bir bağlıca tanışlıq prosesində sənin gözündə o çox müsbət insandır və mənfi tərəfləri yoxdur. Məsələn, də belə görsənir, düz elə bir insan yoxdur, amma sonradan yaxın münasibətlər qurduqdan sonra, dostluq davam elədiyindən sonra müəyyən, belə deyək, əyrəskiklər ola bilər. Bunu nə cür biz dəf edə bilərik aramızda? Əla, bunun kökündə dayanan o davranışların qurulması sistemdir. Məsələn, mən həmişə ətrafımda olan insanlara deyirəm ki, ən yaxın dostunuzla vulqar ifadələrlə zarafat eləməyin. Çünki bu insanın şəxsiyyətinə ziyan göstərir. Heç uşaqlıq, gənclikdə olmuyor. Heç zamandan sonra artıq çəkilməz hala gəlir və özünün fərqinə varırsan ki, kəşki zamanında bunu etməsəydim ki, qarşımdakı insandan da bu hərəkət edir. Yeni yetmələrdə olur o şey, amma zaman-zaman... Böyüdükdən biraz da olur, amma cəmiyyətdə bir aktual məsələdir. Bəzən silinə bilir, bəzən yüksələ bilir. Və bu situasiyanı öncədə idarə etmək lazımdır ki, yarananda da onu idarə eləyə biləsən. Və mənə elə gəlir ki, bu münasibətə öncədən danışmaq lazımdır ki, bax, məndə belə bir şeylər baş verə bilər, belə olanda nə eləyə bilərik? Baş verə biləcək prosesə ön hazırlıq olanda, daha o hadisə olanda daha yaxşı davrana bilirsən. Təkcə siz dediyiniz bir məqamda o vulqar ifadələr, başqa məqamlar yoxdur. Yəni ki, bəlkə o ifadələr yoxdur, amma müəyyən davranışlarda zaman irəlilədikcə o mənfilikləri görürsən. Bax, bunu nə cür qarşılamaq? Xoş görməkmi və yaxud demarxetik fikirləşmək, ya necə? Belə bir şey var, deyirlər, insanı olduğu kimi qəbul etmək lazımdır. Biz münasibətə başlayanda onu necə idiksə, onu o formada qəbul etmişdiksə, demək, bunun bir neqativ tərəfi də var, bunu da görmək məsələsi önəmlidir. Pozitiv və neqativ tərəfləri görmək və
lazım olan zaman negatifi daha da idare etmək, lazım olanda da pozitifliyi daha da artırmaq lazımdır. Və öncədən demək lazımdır ki, misal üçün, Rəşad bəy, aramızda belə bir şey olsa, biz bunu bu şəkildə həll eləyək. Çox da olmasın. Öncədən ön hazırlıq olduğun zaman o prosesin içərisində olanda onu idarə edə bilirik. Daha rahat olur. Son sualı istəyirəm verin. Bilirəm, tələsirsiniz, bizim də vaxtımız məhduddur. Yəni, məsafə olmalıdır mı? Mütləq şəkildə, hə. Çünki məsafə... Ən yaxın dostla belə. Ən yaxın dostla belə məsafələr olmalıdır. Çünki məsafələr hər zaman darıxdırır da insanı, hə. Biri var sosial mediadan girib, birini hər gün görürsünüz. Bir də var, o insanın fanatısız və o insanı ayda bir dəfə görürsünüz. İkinci daha maraqlı olar. Dosta da elə olur. Onun həyatı var, sənin həyatın var. Yığılır-yığılır və sən uzun müddətdən sonra görüşəndə daha maraqlı alınır. Yəni, davranış qaydalarında da bir məsafəni gözləmək. Çox sağ olun, Orxan bəy. Təşəkkür edəcək və unutmayaq ki, qardaş dost olmaya bilər, amma əsl dost həmişə qardaş olmalıdır. Çalışaq ətrafımızda həmişə bizə qardaş olacaq dostları toplamağa bacaraq. Təşəkkür edirik sizə. Xatırladım ki, studiyamızın qonağı təlimçi, sosial araşdırmacı Orxan Şahbaz idi. Onunla bərabər Ümumdünya Dostluq günündə dostluq münasibətindən danışdıq. Proqramımızı isə musiqi ilə davam etdirəcəyik. Elə dostluq demişkən, bir var sənət dostu, bir də var ki, biz o insandan hal-hazırda səhnəyə dəvət elədiyimiz insandan, edəcəyim insandan yol yoldaşı olmuşuq. Bu da münasibətlərin biraz sıxlaşmasına, istiləşməsinə gətirib çıxarır. O da onun bəli, bariz nümunəsi. Həm də Azərbaycan Televiziyasının Mədəniyyət kanalının həm də dostudur. Bəli, həm də bizim salistimiz, iş yoldaşımız Fuad Musayırdır. Fuad, sabah xeyir olsun. Xoş gəlmişsiniz. Xoş gəlmişsən, əziz dostum. Və buyur, səhnə sənin. Thank you.